Bugün Bakı İslam Universitetinin Tələbə Gənclər Təşkilatı və Dünya Azərbaycanlı Gənclərinin Beynəlxalq Həmrəyliyi İctimai Birliyinin birgə təşkilatçılığı ilə ümumili lider Heydər Əliyevin anadan olmasının 95-ci il dönümünə həsr olunmuş Azərbaycanda gənclərin maarifləndirmə işinin inkişaf perspektivləri mövzusunda gənclər üçün tədbir keçirilib. Tədbir Azərbaycan Respublikasının dövlət himninin səsləndirilməsi ilə başlayıb. Tədbiri giriş sözü ilə gənc alim, Bakı İslam Universitetinin kafedra müdürü siyasi elmlər üzrə fəlsəfə doktoru Elvin Talşınski açaraq Azərbaycanda gənclərin maarifləndirmə işinin aparılmasının dövlət siyasiyyətinin mühüm sahələrindən biri olduğunu qeyd edib. Tədbirdə dövlət və ictimai xadimlər, tələbə gənclər təşkilatlarından bir çox dövlət və özəl ali təhsil müəssisələrinin gənc fəalları və mətbuat nümayəndələri iştirak edib. Əsas məqsəd gənclərin təhsil, elm və din sahəsində maarifləndirmə işinin inkişaf perspektivlərinin müəyyən edilməsi, bu sahədə dövlət dəstəyinin təmin edilməsi, Azərbaycan gənclərini birləşdirən gənclər təşkilatlarının rolunun müzakirə edilməsidir. Tədbirdə həmçinin gənclər qarşısında Yeni Azərbaycan Partiyası Gənclər Birliyi Baş Ofisinin koordinatoru siyasi elmlər üzrə fəlsəfə doktoru Şəfəq Əhmədova, dini qurumlarla iş üzrə Dövlət Komitəsinin şöbə müdürü Nahid Məmmədov, ilahiyyatçı alim Şahin Həsənli, Səs Media qrupun rəhbəri, fəlsəfə üzrə fəlsəfə doktoru Bəhruz Quliyev, Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyətinin baş prodüseri Respublikanın əməkdar mədəniyyət işçisi Hikmət Yaqubov və Dünya Azərbaycanlı Gənclərinin Beynəlxalq Həmrəyliyi İctimai Birliyinin prezidenti Tofiq Əlizadə çıxış ediblər. Natiqlər tədbirin çox mühüm bir mövzuya toxunması eyni zamanda Ulu Öndər Heydər Əliyevin də gənclərə xüsusi olaraq önəm verməsindən, daim gənclərə qayğı ilə yanaşmasından bəhs ediblər. Sonra söz gənclərə verilib. Tədbirdə bir neçə dövlət və ali təhsil müəssisəsindən gənclər çıxış edərək mövzuya öz münasibətlərini bildiriblər. Sonda Azərbaycanda gənclərin maarifləndirmə işinin inkişaf perspektivləri adlı gənclər tədbirinin iştirakçıları xatirə şəkli çəkdiriblər. Şalə Bayramlı, Ceyhun Rasimoğlu, Cəlil Rəcəbli, Səs TV.